Ermeni analitik Grasya Galusyanı Kumanda Aldiyon yeni kitablar vurur Ermenistan yeniden elverişsiz vəziyyətdə sərbəkarı yarısında ürək ağrısıyla qeyd edir ki, Böyük Britaniya Azərbaycan hükumətinə Qarabağda yenidən qurma işlərində iştirak etməkdə maraqlı olan şirkətlərinin siyahısını təqdim edir. Bu barədə bir neçə gün əvvəl Böyük Britaniyanın Azərbaycandakı səfiri James Sharp bildirir. Onun sözlərinə görə Qarabağ Azərbaycanda yaşıl enerjinin inkişafı üçün ən yaxşı yerlərdən biridir. Səfir qeyd edib ki, hazırda bütün bərpa olunan enerji layihələrinin daha doğrusu azad edilmiş torpaqlarda günəş elektrik stansiyalarının inkişaf edilir. Biz çox şadıq ki, Azərbaycan hükuməti işğaldan azad edilmiş ərazilərdə yaşıl enerjinin inkişaf edilir. Və bu bəyanatda bəzi məqamlar olmasaydı, xüsusi diqqətə layiq sayıla bilməz. İlk öncə ondan başlayaq ki, Şart Arsafı Qarabağ adlandırdı. Bu isə Britaniya tərəfinin açıq-saçıq təxribatıdır. Eyni tipli təxribatı Arsafın Azərbaycana məxsus olması iddiası və ərazilərin azad edilmiş torpaqlar adlandırılması da daxildir. Əslində buralar Arsafın müvəqqəti işğal olunmuş ərazilərdir. Bəli, heç kimə sirri deyil ki, neft şirkətidir ki, Xəzər dənizində uzun müddətdir ki, böyük gəlirlə qara qızıl hasil edir. Müvafiq olaraq rəsmi Londonun bütün anti-erməni addımları da çoxdan və şiddətli neft iyi verir. Britaniya siyasətçilərinin vicdanını isə neft pumpları əvəz edir. Amma bundan daha vacib məsələlər var. Söhbət son tendensiyalardan gedir. Britaniyanın Xarici İşlər Nazirliyi İstitutunun sözlərinə görə yeni sanksiyalar Rusiya şirkətlərinin Britaniyadakı aktivlərini dondura bilər və əlavə edir ki, Britaniya Ukraynaya qarşı təcavüzə cavab olaraq Rusiyaya qarşı ən sərt sanksiyalar verilmənə hazırdır. Onun sözlərinə görə, gizlənmək üçün onlara heç bir yer qalmayacaq və sonra demək olar ki, dərhal başqa bir xəbər gəlir. Məhz Böyük Britaniya, Polşa və Ukrayna dövlətləri arasında yeni əməkdaşlıq formatının yaradılmasını elan etməyi planlaşdırır. Başqa sözlə, yeni üsbucaq yaranır, hansı ki, digər üzvlərlə doldurlar da bilər. Yaxın günlərdə Türkiyə ilə Ukrayna arasında da azad ticarət sahəsi işə düşəcək. Bunu Ukraynanın prezidenti Vladimir Zelenski, Ali Radanın növbəti sessiyasının açılışındakı çıxışı zamanı deyil. Əslində, Türkiyədə Ukrayna ilə bir çox sahələrdə o cümlədən hərbi texniki əməkdaşlığı genişləndirmək istəyini və hazırlığını izlətdir. Azərbaycan da eyni şeyi dəfələrlə bəyan edir. Rəsmi Bakı uzun müddətdir ki, Türkiyə ilə birgə hərəkət edir. Ona görə də Ukrayna, Böyük Britaniya, Polşa üçbucağını Türkiyə və Azərbaycanla da doldurmaq olar. Və onların hamısı nə qədər paradoksal səslənsə də Amerika Birləşmiş Ştatları tərəfindən himayə olunur. Bəli, hələ də hipotetik beş bucaqlı ölkələr arasında xeyli fikir ayrılıqları var, lakin tendensiya göz qabağındadır. Kim nə deyirsə desin, Ankara və Bakı yenidən Rusiya ilə barikadaların əks tərəfində öz yerini alacaq və onların bundan böyük maliyyə və siyasi imkanlar qazanmaları üçün hər cürə şansları olacaq. Bəs Ermənistan, biz isə özümüzü yenidən kənar müşahidəçi roluna salmışdır. İşləri Rusiya tərəfi ilə eyni barikadada dayanar. Hansı ki, bu vəziyyət Ermənistana heç bir üstünlük vəd etmir. Əksinə, bu barikadada yer alanlar ancaq gələcək itkilər barədə düşünə bilər. Bu tendensiyanın bədəlini sayı 10, bəlkə də 100 milyardlarla ölçüləcək. Bu, təbii ki, Rusiya Federasiyası üçün belədir. Amma Ermənistan da hadisələrin bu cür inkişafının bəhrəsini alacaq. Bu isə çox kədərli bir təsnifatlanmadır.